Başqa bir qəbul xəbəri də var. Kənd Təsərrüfatı Naziri İnam Kərimov saat 11-də Saatlı Dövlət Aqrar İnkişaf Mərkəzinin inzibati binasında Saatlı və Sabirabad rayonlarından olan vətəndaşları qəbul edəcək. Nazir müavini İlham Quliyev, Neftçala və Salyan, digər müavin Elçin Zeynalov isə Hacı Qabul və Şirvandan olan vətəndaşları qəbul edəcək. Əgər kənd təsərrüfatı ilə bağlı hansısa sualınız varsa, ünvanlaya bilərsiniz.